Ağdam şəhərinin ərazisi mina və partlamamış sursatlardan tam təmizlənib. Bubika az xəbər verir ki, bu barədə trendə Ağdam rayon icra hakimiyyəti başçısının muavini Allahverən Əliyev deyib. O bildirib ki, Ağdam rayonunun işğaldan azad edilən ərazilərinin minalardan təmizlənməsi prosesi davam etdirilir. Şəhərin ərazisi minalardan təmizlənib və abadlıq quruculuq işləri davam etdirilir. Ərazidə elektrik enerjisi, su xətləri çəkilir, yollar tikilir. Hazırda kəndlərin ərazisində təmizlənmə prosesi davam edir qeyd edək ki, iyulun 30-una olan məlumata görə. İşğaldan azad edilmiş ərazilərdə aparılan mina təmizləmə əməliyyatları zamanı 3500 hektara yaxın ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib, 20 mindən çox mina və partlamamış hərbi sursat aşkar edilərək zərərsizləşdirilib.